Salam hörmətli AK qrupun dəyərli izləyiciləri, bugün sizlərə Balakən rayonunu, belə deyim, Qağbağçöl vağzalına yaxın bir məsafədə yerləşən 4 sotdan ibarət torpaq sahəmizi təqdim edəcək. Torpaq sahəmiz gördüyünüz kimi, yəni Balakən rayon Qağbağçöl vağzalına çox yaxın bir məsafədə yerləşir. İndi ümumi hər bir tərəfin video görüntüsünü təqdim edəcəm sizlərə. Keçək ümumi daxili ilə sizləri tanış edir. Qeyd edim ki, ümumi 4 sotdan ibarətdir, belə deyim, yolu qarşı tərəfi tam asfalt yolun kənarıdır dostlar. Yəni asfalt yol çəkilmişdir torpaq sahəmizin qarşı tərəfində. Kupçalıdır, bütün sənədlər əldədir. Qeydiyyat gün ərzində belə deyim, asan xidmətdə notarial qaydada adınıza keçirə bilərsiniz. Deməli dostlar, qeyd etdiyim kimi bu ərazilər yaxşı ərazilərdən hesab olunur. Torpaq sahəmizdə gördüyünüz bu torpaq sahəsidir. Tam 4 sotdur, 25 metr qarşı tərəfinə düşən hissəsi vardır, əlavə olaraq 16 metrdə arxa tərəfinə düşən hissəsi vardır. Qiymət 3000 manata, bir sotu 3000 manata satılır. Yəni bu ərazilər dostlar yaxşı ərazilərdən hesab olunur. Gördüyünüz kimi hər bir tərəflərdə yeni evlər inşa olunmuşdur. Su xətləri, qaz xətləri, işıq xətləri tam qarşı tərəfindən keçir. Gördüyünüz kimi hər bir tərəf qazlaşdırılmışdır və işıq xətləri tam qarşı tərəfindən, yəni torpaq sahəmizin qarşı tərəfindən keçir. Bu barədə əlavə heç bir çətinliyiniz olmayacaqdır. Deməli 4 sotdan ibarətdir. Qeyd etdiyim kimi 4 sot tam sahəyə malikdir. Yəni kupça sənədləri də əldədir. Tam Balakən rayonunda Qabaqçöl vağzalına yaxın bir məsafədə yerləşir. Gördüyünüz kimi, yəni torpaq sahəmizin də qeyd etdiyim kimi qarşı tərəfi tam şəkildə asfaltlanmışdır. Ümumi sizləri digər tərəfləri ilə də tanış edim. Yəni dostlar, gördüyünüz kimi su xətləri tam qarşı tərəfdədir. Yəni torpaq sahəmizin qarşı tərəfindən su xətləridir. Yəni suyu birləşdirərək sizlər də istifadə edə bilərsiniz. Yəni bu ərazilər çox yaxşı bir ərazilərdən hesab olunur. Ümumi 4 yoldur dostlar. Yəni 4 yolun kəsişməsidir. Qarşı tərəf bir çox, yəni Balakən rayonu məktəblərə yaxın bir məsafədir. Qarşı tərəfdə qeyd etdiyim kimi Balakənin Qabaqçöl vağzalıdır. Bir neçə İAŞ obyektlərə yaxın bir ərazilərdən hesab olunur bu ərazilər. Qiymət də sərfəli qiymətə bir sotu 3000 manat olmaqla təklif olunur. Zəng vurun, bizimlə əlaqə saxlayın. Əgər sizdə də əmlakın alışında və yaxud da satışında çətinlik yaranarsa, üzünüzü AK qrup şirkətinə doğru tutun dostlar. Bizim şirkətimiz vasitəsilə satmaq istədiyiniz əmlakı tez bir zamanda sata bilərsiniz və yaxud da almaq istədiyiniz hər hansı bir əmlak varsa bizim vasitəmizlə ala bilərsiniz. Çünki bizdə bazar qiymətinə uyğun olaraq əmlak tənzimlənir və sonradan satışa həyətə keçirilir. Deməli gördüyünüz kimi bu ərazilərdə dostlar marşruq xətlərindən də istifadə olunur. Yəni marşruq xətləri tam torpaq sahəmizin belə deyək qarşı tərəfindən keçir. Yəni çox gözəl bir yerdir, sərfəli qiymətə də təklif olunan ümumi gözəl bir torpaq sahəsidir. Qeyd etdiyim kimi də hər bir tərəfdə gördüyünüz kimi qonşuluqlarla əhatə olunmuşdur. Hər bir tərəfdə yeni evlər inşa olunmuşdur. Kanalımıza abunə olun, video çəkdiyimiz video çəkləri paylaşın. Paylaşın ki, əmlak axtaran dostlarınız axtardıqları əmlakları AK qrup şirkətində tapsınlar. Çox sağ olun, hər birinizin diqqətinizə görə minnətdarıq. Bizim YouTube kanalımıza abunə olmağı unutmayın. Sağ olun.